Hörmətli izləyicilər, kanalımıza abunə olmağı unutmayın ki, hər zaman kanalımızda olan xəbərlərdən xəbərdar ola biləsiniz. Azərbaycan televiziya və radio verilişləri Qapalı Səhmdar Cəmiyyətinin inzibati binasında bədbəxt hadisə baş verib. Qurumun sosial media və ictimaiyyətlə əlaqələr şöbəsindən verilən məlumata görə, hadisə bugün axşam saatlarında qeydə alınıb. Qapalı Səhmdar Cəmiyyətinin ərazisində olan 3 mərtəbəli binada otaqlardan birinin tavanı çökdü. Nəticədə video materiallar şöbəsinin texniki işçisi 1996-cı il təvəllüdlü Gülverdi Gülverdiyev həlak olub. Allah rəhmət eləsin.